Müğənni Nadir Qafarzadə, əməkdar artist Gülbahar Şükürlü ilə bağlı video müradiyyət yayıb. Axşam az xəbər verir ki, sənətçi beynində şiş tapılan qarmon ifaçının müalicəsi üçün maddi imkanının olmadığını bildirib. Günü gündən Gülbahar xanımın vəziyyəti ağırlaşır. Ona yardım lazımdır. Sənət adamları uzun müddətdir pul qazanmır, iş yoxdur. Gülbahar da yığdığını yedi və bitdi. Qafarzadənin paylaşımına prodüser Tarix Əliyev sərt reaksiya verib. O, Gülbahar Şükürlünü yetərli qədər imkanlı olduğunu vurgulayıb. Səni həmişə dəstəkləmişəm, amma anlamadım. Gülbaharın pulu yoxdur. Bu qədər imkansız ailələr var. Onlar heç həkimə gedə bilmirlər. Şükür Allaha, Gülbaharın qızı, kürəkəni, özünün qızıllarını, brilliantlarını satsın. Canından artıq deyil ki, Gülbahara hörmətim var. Allah tez zamanda şəfasını versin. Amma onun köməyə ehtiyacı yoxdur. Tanışları da özünün azdan çoxdan imkanı da var. Vay kasıbın halına ki, evində 100 manatı yoxdur. Uşağını həkimə aparsın. Qeyd edək ki, Gülbahar Şükürlü xərçəngdən əziyyət çəkir. Allah şəfa versin.